Hazırda mənbizə girmişik. Nə demişdik? Terror təşkilatları çıxacaq dedik. İş bilənin qılınc bazaranındır. Avropa Info xəbər verir ki, bu sözləri Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan Türk əsgərinin PKK terror təşkilatını işğal etdiyi mənbizə girməsinə münasibət bildirərkən deyib. 24 iyundan sonra Afrini bizdən geri almaqdan bəhs edən alçaqlara deyirik. O günləri heç vaxt görməyəcəksiniz. Hazırda mənbizdə ordu hissələri qururuq. Qardaşım, iş bilənin qılınc bacaranın. Biz kimsədən icazə almadan bu yolu gedirik. Separatçı terror təşkilatına tək kəlmə söz etməyənlər kədərlənsə də, biz Qəndildəki terror bataqlığını qurtmaq üçün əməliyyatlarımızı davam etdirəcəyik. Qeyd edək ki, Türk ordusu bir neçə ay öncə Suriyanın Afrin bölgəsini PKK terrorçularından azad edib.